Hər birinizi xoş gördük dəyərli müəllimlər və müəllim olmağa hazırlaşan namizədlər. Mən Mətanət Nəbiyeva sizlərə noyabr ayında yeni açılacaq sərbəst kurikulum qrupumuz haqqında məlumat verəcəm. Yaxın əyləşin. Qrupumuzdan kimlər istifadə edə bilər, nə kimi üstünlükləri var, bunlar haqqında sizə ətraflı məlumat təqdim edirəm. Belə ki, qruplarımız hazırlığa qoşulmaq istəyən və stabil zamanı olmayan müəllimlərimiz üçün və eləcə də dərsləri hazır şəkildə əldə etmək və testlərini işləmək istəyən müəllimlər üçün nəzərdə tutulub. Qruplarımıza həftədə 2 dəfə olmaqla video dərslər, hər bir dərsin qısaldılmış PDF-ləri, yəni sizin üçün önəmli olan konspektlər, eyni zamanda mövzuların sınaqları, aylıq və həftəlik sınaqlar daxildir. Bundan əlavə canlı qrupların dərs kaydlarını izləmə imkanı əldə edəcəksiniz ki, siz burada bəzi məqamlara aydınlıq tapmış olacaqsınız. Qruplarımız haqqında daha ətraflı məlumat əldə etmək istəsəniz, aşağıda qeyd olunan nömrəyə yazaraq daha ətraflı məlumat əldə edə bilərsiniz.